Asan Xidmətin və Yaşad Fondunun birgə təşkilatçılığı, Nexol Holdingin və Baxelin dəstəyi ilə şəhidlərin övladları üçün Almaniyanın Frankfurt şəhərində keçirilən yay məktəbi başa çatıb. 13 avqust tarixindən başlayan 2 həftəlik layihədə 9-cu sinifin buraxılış imtahanlarında yüksək nəticə göstərmiş 10 şəhid övladı iştirak edib. Bu layihə Yaşad Fondu tərəfindən Avropada təşkil olunmuş ilk layihə idi. 2 həftə boyunca uşaqlarımız həftənin 5 günü ingilis dili dərslərlə məşğul olublar. Bu dərslər onlara peşəkar müəllimlər tərəfindən tədris olunub. Uşaqlar bu müddət ərzində ingilis dillərini təkmilləşdirməklə yanaşı, eyni zamanda Avropa mədəniyyəti ilə də tanış oldular. Elə layihənin məqsədi də onların ingilis dili biliklərinin təkmilləşdirilməsi, fərqli mədəniyyətlərin öyrənilməsi idi. Və nəzərə alsaq ki, bu uşaqlar artıq 10-cu sinifə başlayırlar və onlar ixtisas seçimi, universitet seçimi edəcəklər. Və biz uşaqlarımıza nəinki Azərbaycan universitetləri və Azərbaycanda təhsil, eyni zamanda istəyirdik bir fikir formalaşsın ki, onlar xaricdə təhsil variantlarına da nəzər yetirsinlər. Xaricdə tələbəlik həyatı necə olur, dərslər necə keçirilir və ümumiyyətlə həyat orada necə davam edir, hansı axınla davam edir, bununla tanış olsunlar. Proqrama uyğun olaraq hər gün şəhərin müxtəlif tarixi məkanlarına, muzeylərinə və əyləncə mərkəzlərinə ziyarətlər təşkil olunub. İlk həftənin sonu isə Lüksemburq səfəri baş tutub. Frankfurtda çalışırdıq ki, öz ingilis dilimizin səviyyəsini qaldıraq, ingilis dilimizi təkmilləşdirək. Müəllimlər də çalışırdılar ki, bizə hər şeyi daha əyləncəli, daha bizə maraqlı bir şəkildə dərs keçsin ki, bizə də rahat olsun, biz də onları rahat anlaya bilək. Almaniya gəzimiz nəticəsində bir çox yeni məlumatla, bir çox yeni yerləri gördük və öyrəndik. Həftə içi gəzilərimizdəki ən maraqlı yer kilsə gəzimiz olmuşdu. Mən İlk dəfə bir kilsəyə daxil olurdum və ona mənə çox qeyri-adi gəlirdi, çox maraqlı yer idi mənə görə. Bu düşərgə bizim üçün dünya görüşü oldu. Germaniyanın necə də gözəl olduğunu gördük və oradakı maraqlı dərslərindən zövq aldıq. Ən maraqlı yer mənim üçün muzey də idi. Orada qəşək yerlər var idi və maraqlı heyvanları gördük. Dinozavrları göstərdilər və ingilis dilində nə idi, onları başa saldılar. Dərslər Johann Wolfgang von Hötte adına Frankfurt Universitetində keçirilib. Uşaqlara universitetin tarixi barəsində ətraflı məlumat verilib. Korpuslar və kitabxana ilə tanışlıq təşkil edilib. Sonda uşaqlara sertifikatlar verilib.